Salam, arwaqınız xeyri olsun. Sizləri və tamaşaçılarımızı 44 günlü Vətən mübarizəsinə qədər keçmiş təmas xətti sayılan bu gün isə öz təhlükəsizliyinə qoşu, qovuşan və bu gün də həyatın e, öz axarı ilə getdiyi Qoramoy rayonları arasından salamlayıram. Bəli, bu e, gün günorta saatlarından başlayaraq Qarabağ iqtisadi zonasında separatçı rejiminin törətöü kəntülərinin tam olaraq ləğv edilməsi istiqamətində Azərbaycan hökuməti tərəfindən, Azərbaycan ordusu tərəfindən lokal xarakterli antiterror tədbirlərinə start verilmişdir və bu əmə, tədbirin həyata keçirilməsində isə əsas məqsəd son günlərdə Ermənistan silahlı qüvvələrinin məs Qarabağ ərazisində aktivləşməsi, Qarabağımızın inkişafı yönümündə ərazidə işləyən çalışan insanlara qarşı mina terrorunu davam etdirməsi, həmçinin e, bu yaxın vaxslarda həmin e, separatçı rejimdə seçkilərin keçirilməsi, həmçinin ə göstər ki, Vətən müharibəsi dövründə 10 noyabr üç tərəfli bəyanatın müddialarına əməl etmeyərək Qarabağ iqtisadi zonasında Ermənistan silahlı qüvələrinə məxsus ə, ordunun çıxarılmasının təmin edilməməsi idi. Təbii ki, Azərbaycan tərəfi dəfələrlə ə, Qarabağda yaşayan Ermənlərin birgə yaşayışla bağlı kifayət qədər təkliflər versələr də, lakin separatçı rejimin rəhbərləri öz ə, orada yaşayan Ermənləri heç düşünməyərək ancaq öz şəxsi məqsəd ləri naminə bu ə, öz çirkin niyyətlərini həyata keçirməkdə davam edirlər və Qarabağ iqtisadi zonasında ə, olan ə, və Azərbaycanımıza məxsus olan şəhərlərin, kəndlərin ə, belə deyək, sökülərək dağıdılaraq, taşınaraq məs separatist rejimin rəhbərlərinin varlanmasına gətirib çıxarırdı. Ə, qeyd etdim ki, hazırda ə, Azərbaycan hökuməti tərəfindən konstitusion hüquqlarımızın Bərpo və müsahibəcidə ərazi bütövlüyümüzün bərpo olması istiqamətində həyata keçirilən tədbirlər davam etdirilir və xatırladım ki, biz bir neçə saatdır ki, Goramoriya'nın e, keçmiş təmas xəttində yerləşən yaşayış məntəqələrindəyik və burada da qeyd etdiyim kimi həyat öz axarı ilə davam edir. İnsanlarımız gündəlik e, məişət eləcə də digər işlərlə məşğul olurlar. Bizdən elə ki bu qədər söz buyurun sizlərə.